Mənlə kiralama bizdən Şincana gəl, uzun da paxtsəyin, daha yaxşı çıxdı. Mən Şincan oxudum Ayistan, ismim Arzugül bu mən. Mən pasban kim gecək tikişi dağıtı işləyim mən. Yıqınla birim şu turda, şu çədər karxanlarına gəl, əzrim karxanlarına gəl, Şincan paxtsını almayımız. Məcbur əmgə kisalı da digən ağlaq, ilbəyəm xəzbim gəldi, biz öz küçümüzü tayınıb, öz müstəqil və tültəbə müstəqil işinə. Özümüz xalab əmin, özümüz qıqan. Onların gəmisi yalğancılıq. Bu şimdi farklılığının ki süpüt en daha yakışı. Bunu öz kolumuz bilen terip özümüz müşta işletimiz. Biz buna da kim gideceklerini, her fıl yutkan köplerini, en adıken jiplerini müşta bu yasa çıkırmız süpüt en daha yakışı. Bizim ki bu internet adem vermeye ziyansız. Biz buna da kim gideceklerini, müşta yutkan köplerini kılıp. İşletimiz en daha süpüttüm yakışı. Müşta eraya çıkıp pahtı dersin, 20-30 bin koyu, 50 bin koyu kırıp kılalaydı.